Su pərisini bir çox insan gördüyünü iddia edir. Bəs siz bu insanların doğru dediyini bilirdiniz? Videoya keçməzdən əvvəl kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Xoş seyirlər. Hamınız bəlkə də su pərilərinin olmasını eşitmisiniz. Amma çox insan bunun gerçək olub olmamasını bilmir. Bəs həqiqətən mi su pəriləri mövcuddur? Yunan mifologiyasında suda boğulmuş, günahkar və zinakar qadınların ruhlarının su pəriləri, göl, dəniz nimfalarına çevrilməsi qeyd olunub. Çünki o vaxtlar ölüləri bastırmır, çaya, dənizə buraxırdılar. Su pərilərinə baxış Rus folklorunda biraz fərqlidir. Onların su pəriləri adalarda, dənizlərdə deyil, bataqlıqlarda peyda olur və heç də xoş niyyətli deyil. Onların avı çox vaxt sadə Rus çobanı olur. Rus su pəriləri rəqsi, musiqini çox sevir. Onlar gür səsindən oxuyub ətrafdakıları başına yığmağı xoşlayır. Rəvayətə görə, su pəriləri ildə bir dəfə, bir həftəliyi bayram təşkil edirlər. Həmin vaxt onlara rast gəlməmsənsə, demək bəxtin gətirib. Şərq folklorunda isə su pərilərini anlamaq çətin məsələdir. Onlara adətən iri dənizlərdə, sıldırım qayaların altındakı dəryalarda rast gəlmək olar. Onlar da digər əfsanələrdəki su pəriləri kimi ehtiraslı, macera pərəstdirlər. İri gəmilərə hücum etməyi, dənizçiləri başdan çıxartmağı, gəmini batırmağı, bir sözlə fəlakət yaratmağı xoşlayırlar. Onlarla rastlaşan dənizçilər faciənin yaxınlaşdığını qəti hiss etmirlər. Gözəl pərilərin auşunda məst olan dənizçilər ya dənizin dibində, ya qayalara çırpınanda vəziyyəti anlayırlar. Avropa mənşəli folklorda isə onlar suda boğulan insanları xilas edir və bunu heç vaxt dilə gətirmirlər. Su pərisinin öz yaxşılığını sir kimi saxlamağı vacibdir. Su pərilərinə inanmayanlar bunu heç vaxt onlara rast gəlmədiklərinə izah edirlər. Amma dəniz qızlarına rast gələrkən, yəqin ki, hər şey dəyişir. İnsan inanmağa məcbur olur. Su pərilərinin üzə çıxmasından bağlı istər keçmişdə, istərsə də indiki dövrdə çoxlu məlumatlara rast gəlmək olur. Məşhur ingilis səyyahı Henry Goodson 1625-ci ildə öz gündəliyində bu qeydləri yazıb. Dənizçilərdən biri onu gördü və sakitcə məni çağırdı. Beldən yuxarı bir qadın bədəni idi. Kürəyi hamar, dərisi çox ağırdı. Uzun qara saçları vardı. 1717-ci il London qəzetlərinin birində su pərisinin tutulması xəbəri yazılmış və rəsmi də çəkilmişdi. Çox əcaib bir dəniz varlığı isə Borneo limanında tutulub. Bugünlük bu qədər. Su pərisinlə bağlı araşdırmamızın sonuna gəldik. Yeni faktlarla qarşınızda olacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olub bəyənməyi unutmayın. Bizi izləmədə qalın.